Arkadaşlar adios, gidiyoruz. Neyle karabileceğimi bilmiyorum sen. Leman demiş arka el bir saniye. Sanadan gözlerim yoktu. Kesesem ben sonra. Kesesem. Cidden yoktu ben İngilizce'yi bilmiyorum. Bu nasıl insan? Yoda kim sevgilim? Kanka bu benim selamlarım, ağlayacağım. Dede falan dedim valla abi, beni de tanımıyorum ki buraları. Arkadaşlar adios, gidiyoruz. Sen bu yaşına gelsen. Acıması sayıp da. Biletimi aldım ve gelirim dostlar. Artık dilime düşübe adios gidiyoruz. Bir de geçsin. Oy uşaqlar, əziyyət çəkdim uşaqlar. Kompüterimdən fenim var idi mənim. Bir çıxartdım, kompüteri açdım. Bilmirdim, şoka düşmüşəm mən də. Bir oturum, saat hələ 7-yə qalıb və mənim biletim... Daha dursun. Təyyarəm 8.50-də uçur. Təyyarəyə minməzdən əvvəl düşünürdüm ki, pəncərə kənarında olacam və gözəl storylər çəkəcəm. Amma təbii ki, elə olmadı, bəxtimdən gəldim, ortanın ortasına düşdüm. Gördüyünüz kimi, burada da danışa bilmirəm, hintlərlə nə isə deməyə çalışıram. Dostlar, bayaqdan gedirəm, bir türlü gedirəm, çıxa bilmədi. Tam adam varmə. Allah Allah. Çox uzun duyuldum. Görək, gör, zaman bizə rahat bir şəkildə gedir. Öldüm burada. Bu arada dostlar, mən hər də inanmıyorum ki, Türkiyədəyim. Evet arkadaşlar, geldik. Artık buradayız. Bakış alın için. Şükür. Neyle karabileceğimi bilmiyorum dostlar. Her milletten adamları düşünüyorum. O kadar kez Azerbaycanlıları görmüşüm. Kara desem de, arı desem de, kırmızı da kırmızı. Sonunda geldim. Ay, diyesem tavrım yarıyor. Üzgün bu da. Elə biləm ki, burada bir dənə de, sən də mən izlə yer var imiş, belə. Belə, tam adamına zəngi qoyardım, zəngi eləyərdim. Leman demiş, arka 51 saatdir. Sanadan gözləyirəm, yoxdur. Bu normaldır da dostlar, həycanlanım. Kəsə
Kesesen özümü, kesesen. Neyim gidim kayıp eşeğe, hadi hadi. Ay Allah'ım ne olur yarabbim. Sen özüm bana çöver. Allah'ım bunun başıma gelmesin seni verme yarabbim. Cidden yok ben en yediğim böyle. Ozan akı kitaptım. Nerede bu da yiyordu nerede? Yüzüne yiyor. Oha 20'ye kadar cedirmiş. Ben de en başta dedim şu 8-9'du. Fırlama. Gelmeden oldu mu? Allah hakkı. Ama ağlamayacak ben. Ama yani rekabilenmişim ki şurada toplayacağım. Sizlerle biraz söhbetleşelim. Bir anda geç kimle sen kelehten son ağlı var. Okey. Sana burada bana bakar ama ben onlara fikir vermeyeceğim. Almışım çok sağ nene can. Bir dakika nene çok kömeği olur. Abur cuburlar. Esas mesela ki Bursa otobüsü kapattı. Üstümde TL yoktu ki gelimden su almayayım. Ama burada Wi-Fi yok. Yeşilemi. Bizim iPod'da daha yakışıdır. Orada işliyor baya. Ne kadar story paylaşmayı oradan. Ulan bu nasıl insan? Azerbaycanlı konar var, gelin bana hazır çık gidelim. Burada korkuram ki, kime yakın dersen bana atış gelecek. Bence ki, eşim var, 22, 10'du, 6'da çiğ tutar. Çiğ tutar, sonra 10'da, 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 At your baby, but here's my number. So call me maybe. Hey, I just met you. And this is crazy. But here's my number. So call me maybe. Peki şahlar. Her ilerledikçe size video çekeceğim. Gel bunu verin. Asıl burada duracağız ama şahı. Menfi. Ben tabii ya. Mehlerimiz selamlarım. Sizden selamlarım. Biri var. Biraz ağır ola zorla da saparabilirsem. Bir de bak sizden sürmek edersem. İlgisini gezdirmeyin. Geldik burada. Avtobuslardı ve Bursa. Dererem. Geldim avtobüs olan yere çattım. Marafon görüp ben neden avtobüs hansıdı. Bir rahat. Yani ki düz aydın altında da gibi rahattı. İnşallah ben sosyal makyayını çattım. Ondan sonra da DSM. Avtobüsü inemiyor. Gelin. Yani uşaqlar dursa da yuxuda kimisi eləyirəndə biləklərim yoxdur. Hər kəsən yoxdur. Aeroportda pulumu TL eləmədim ki, gəl buralarda eləyərəm. Burada da nədir bu? Bələdiyyədə nədir onun içində yoxdur. AVM-yə gedirəm. Uf, bir yana şeyə. Mola. Allah qıbləyimi istəyirəm, ağlayacağım. Hayatımda bu kadar yorulmamıştım. Hakikaten şok duyuyorum. Mümkün değil mi? Dostlar sana silam. Ben son halıma bakım bir tane. Ömrü bir la. Ben bu günümü unutmaram. Hiç bak. Mümkün değil yani. Allah'ın çok alma karşıtı buralar. Bir gün olacağım ben herhalde gel tutabilmedim. Burada çok güzeldi. Çok güzel yerler var. Merkez bakışı dehşetti. Bir ara kalacağım yeri gelin tatlım. İnşallah tut eğledi sen sizlerle. Hesabım da demişti benim uşaklar. Sizinle bir sağ ulaşıram. Görüm alınsa kalacağım yeri çekerim. Ama dışım çok ağırdı. Dehşet ağırdı. Bakalım. Ben düz gitmeliyim o tarafa.
dostlar. Tələbi o qədər sürünə gedirəm ki. Bir dənə çox sağ olsun universitetin daxilində bir dənə oğlan. Belə aparım dedim, valla bir beni də tanımıyorum ki buraları. Nəsə orada bir dənə oğlan gəldi, vay haynatdı, baxdım. Tapdım sonunda. Tapdım dedim, yerini bildim, hərək edirəm. Uşaqlar, necəsiniz? Bura mənim otağımdır. Patanamı yedirsirəcəm. Çox bir şey danışmayacağım. Çünki duyğuluyam biraz. Biraz yox, bayağı. İnternetim də yoxdur. Wi-Fi yoxdur. Ona görə vabşe... Neyse. Oh boy. Fəsən çörək gələmişdim. Pick of us of you and me. I'm just not good at showing sympathy. Give me a break. I'm not angry anymore, just a little bit let down. I'm not angry anymore, just a little upset now. Otaqda tək olmağım mükəmməldir. İki nəfərlik otaqlar da var, hətta mətbəxə falan olan otaqlar da var. Amma böyle mutluyum. Hal təkim də var bu arada uşaqlar. Gözündən də göstərim. Tefalarım. Zəng. İkinci mərtəbədən görə bir dənə yer istəyəcəm ki. Görəsən, sizdə nə var? Çox maraqlıdır. Bəlkə internetdə yoxdur. Yaxınlarımla danışa bilmirəm. Başqa da çamadanlıda hər şeyini gördüm. Bekarçılıqdır. Darıxmağı indi istəyədim. Aeroportda, sonka İranda, onda başmayan qarşıq idi. Sevdiklərim yanımda idi. Nəysə, dostlar, bunu ataq. Görək, sizdə nə var? Çox maraqlı məndə Röya nə yazıbdı? Ay Allah, görürsən nə yazıb? Ağlamaq gəlir. Birinci Röya aşqamın dudaqlarını götürüyoruz arkadaşlar. Hələ oxumamış ama. Kız, senin ne kadar dudağın var burada? Mənim canım dostum, əzizim, mələyim, necəsən? Yəqin ki, indi təyyarədəsən, hə? Çünki bu məktubu Azərbaycandan ayrıldığın an açmağını istəyirəm. İnşallah ki, elə də olmuşdur. Canım dəli qızım mənim, bu andan etibarən sənin üçün tamamilə yeni həyat başlayır. Yeni ortam, yeni insanlar, yeni qaydalar və yeni sən. Biz ərizəni verəndə ikimiz üçün də tək olacağımıza, yeni həyata doğru gedəcəyimizə dair qorxular var idi. İnanıram ki, sən də hal-hazırda bu hissləri yaşayırsan. Çünki mən də və ya bir başqası da, ümumiyyətlə, insan ilk vaxtlar addım atmağa qorxur. Amma bunu unutmamalısan ki, həyatın rolu sənin əlində olsa da, yanında hər zaman səni dəstəkləyən və səni sonsuz sevən insanlar olacaq. İlk başda ailən, daha sonra dostların. Amma bu daimi olmaya da bilir. İnsanlar sevər, tərk edər. Yaxın olub əslində sənə çox uzaqda ola bilər. Səni sevmirmiş kimi görünüb çox sevədə bilər. Ailən və səni həqiqətən çox sevən dostların istisna olmaqla əlbəttə. Demək istədiyim odur ki, yeni həyatın sənin qarşına yeni insanlar çıxardacaq.
olacaq. Hamı ilə yaxşı tutaranı, amma heç kimə özünü tam açma, sirlərini anlatma, hər şeyini bölüşmə, ta ki o insanın səmiyyətini görənə qədər. Gözlərin hər daim açıq olsun. Sənə və karyerana yaxşı, müsbət təsir edəcək hər yerdə olmağa çalış. Konserlərə, kafelərə, sərgilərə, kurslara get. Özünü geliştir. Hər daim irəli getməyə çalış. Make-up səhifəni aksatma. Yatma, amma videolar çək, paylaş, biz də bəyənək. Layihələrinə və dostlarına odaqlan. Öz həyatının baş xarakteri ol. Əsla ananı, bacı-qardaşını unutma. Onları sənsiz, səni onlarsız qoyma. Çünki bu həyatda ailə çox önəmlidir. Yeni şeylər kəşf et, öyrən, öyrəndiyini bölüş, paylaşımlar et. Özünü tək hiss eləsən, məni xatırla. Elə bil ki, birlikdə gedirik. Çünki sən tək deyilsən, hər zaman yanında olacağım, olacaq. Canım dostum. Nəzrin, mənim həssas gözəlim, yaxşı ki, tanımışam səni. Yaxşı ki, Müslüm müəllimin hazırlığına birlikdə getmişik. Mən çox şanslıyam ki, sənin kimi bir dosta sahibəm. Biz, mən, səni hər gün xatırlayacağım. Sadəcə bir telefon uzağımdasan, əsl dostların arasına məsafələr girsə də, onlar bir-birini unutmurlar, dəlişqan mənim. Səndən hər gün bol sevincli şəkillər, videolar gözləyirəm. Mənim də sənə atacağımdan şübhən olmasın. Sağ-salamat gəlib qaydasan. Mənim sirdaşım, mələyim, həssas gözəlim, güclü qızım. Sənin üçün hər şey çox gözəl olsun. Səni çox sevirəm. İnşallah xeyirli, uğurlu görüşək. Səni bu qoyduğum öpücüklərimlə öpürəm. Sevilirsən. Səni çox sevən dostun, Röya. Yaxşı ki, ağlamıyorsan, Nəzrin. Yaxşı ki, varsan. Burada yazdıqların. Məni bu qədər ağladırsan, gör, sən mənə nə qədər təsir edibsən. Yaxşı ki, varsan. Yaxşı ki, varsınız. Mənim gözəl dostlarım. Yəki baş. Sən nəyə bu düşdü? Tərəfdə dudağı pavada vururdu, nəyə o? Həm siz, həm ama, bacım. Bu məktub, burada yazılan hər bir cümlə, hər bir söz o qədər önəmlidir mənim üçün, o qədər mənalıdır. Belə dostlar. Böyə deyilə bəlkə sən şair olasan, hə? Şairə daha doğrusu. Hər kəsə gözəl ailə, gözəl dost arz edirəm. Dost qərarlarında düzgün seçim edəyək ki, sonda mənim kimi sevinç göz yaşları olsun.